ben eli temelde var. 25 kişi sağa bakıyor. Kuta. Kuta koymaya bu dört ne şimdi koyuyor? Hiç mi sorun? Değirmeden zikmiş. Hiç mi sorun? İsteyirler ki devleti Kur'an ekimi. Suriye ekimi etti. Devleti düzenin üzerine kaldırdılar. Yerlerde özlerini millerle magazinler. Miller. Alttan aşağıya ham sözleri. Aleyhine de işte. Kaşık adam. Başarı buldu. Bugün aparsam yiyeceğiler aparsam ağzı bağlı, sıkıştı bir insan. Yani bizim bir şans tutmak öyleydi. Yine kim ise haberdarlık elenmiştiler yani. Yine kim de hiçbir haberdar olmuştu. Gel. Böyle öz başına. Ekskavatörde 3 tanesi durup orada. Dedi davay sök. Orada başladılar sökmeye. Ben de ışığı zaten kesti misin? Sökenle patlayışsa da olardı. Bacar tıplana. İmkan vermediler ki malı yığmıyorlar. Başladılar sökmeye. Sökmeye olandan sonra cemaat yarıştı. İcra numayandalar da başçın özü de burada. Birdenbire belençi var. Xəbərdarlıqsız gəlib çəkib bölgədə. Mən şeydə olmamışam. Sonra o icra hakimiyyətinin olan vəziyyət. Olmamışam, amma bəlkə vəziyyətdə durdaydım. Xəbərdarlıqsız gəlib uçurub traktorla gəlib uçurub dağıdırlar. Heç kimi xəbərdarlıq eləmədim. Bilirdilər ki, orada misalsız satıcı işləyir. Orada da fakt satıcıyım. Bazarın içərisində də satıcı fakt var. Orada var meyvə tərəvə satan, qeyri şeylər satan da var. Bak, heç kimi də xəbərdarlıq eləmədən gəlib şeydir. Her şey ama ben defter Allah'ın yanında kara deftere düşmesin. Bu dövülenler olur. Dövülenler onun arası bir tane de demir için adına da. Onları dediklerin burada de o da çeksin desin. Aslında biz neçeyleri pazarda işliyoruz. Bizim bilip dünenki başlayan hadise hakkında bir şey demek istiyorum. Dünyanın hiçbir ülkesinde İnsanların şəxsi əmlakına xəbərdarlıq etmədən, yazılı xəbərdarlıq etmədən şəxsi əmlakını dağıtmaq yoxdur. İcra nümayəndəsidir, ya kimdir, ya hansısa bir məmurdur. Xəbərdarlıq etmədən gəlib cəmaatın əmlakını, şəxsi əmlakını dağıdır və çıxır gelir. Bir inkişaf etmiş dövlətə bir hadisə baş versəydi, sözsüz ki, həmin o məmur dərhal cəzalandırılmalıydı. Əgər burada bir problem varsa, gəlib danışır yolu ilə, məsləhət yolunu həll etmək lazımdır. Ya dünyanın her yerinde böyle bazarlar var. Ve ben bunları görmüyorum. İstanbul kim bir şehirde kapalı çarşı var. Ona göre etrafta propkalar yaranır. Ama maşın propkalar yaranır. Onda yeri kapalı çarşı bağlansın. Ya Polşa'da bir, dünyanın her yerinde gelmiş adamlar. Öyle bir bazarlar var ki ona göre bazarın etrafında saatlerle tıxaclar əməli gelir. Tıxacı halletmeyin yolu pazarı sökmek değil. Tıxacların aradan kaldırılması için yolların genişlendirmesine ihtiyaç vardır. Onun için pazara ihtiyacı, pazarın kabağında lazım olsa 6 cərgəli yol çekmek olar. Etrafında da həmçinin, yaxud da başka vasitələr var, yaxud da pazarın təmirinə ihtiyaç varsa bunun için de yine başka yollar vardır. Azərbaycan konstitusiyası var, bu konstitusiyada əmlak toxunulmazlığı var. Vatandaşın əmlakı toxunulmazdır. Bəli, bəli. La bir paska düz olsun, la bir dənə kafil olsun. Bu vatandaşın şəxsi əmlakidir və buna kiminsə toxunmağa haqqı yoxdur. Nə vaxt bizim məmurlar bunu başa düşəcəklər, mən bilmirəm. Nə vaxt məmurlar çatacaq ki, vətəndaşın əmlakını dağıtmaq olmaz. Qardaşım, sənin problemin var kimləsə, bu problemi həmin adamla həll et. Vətəndaşın əmlakını deyə dağıdırsan. Biz nəsə inanmağım gəlmir, nə vaxtsa məmurlar qanunlar, konstitusiya arxalanıb işləyəcəklər. Ancaq bizim çox mükəmməl bir konstitusiyamız var. Bu konstitusiyada da dəqiq yazılıb. Azərbaycan vətəndaşının əmlakı toxunulmazdır.
Mənim də problem var, aylıq ödəməmişəm, ya mənim işim pul borcum var, ya yolda mənə görə tıxac yaranırsa, bunu mənimlə həll etmək lazımdır. Məhkəmənin qərarı olmalıdır ki, mənim əmlakım ya dağıdılsın, ya aradan götürülsün. Məhkəmənin qərarı olmadan hansı ekskavatorçu bir mavinlə gəlib əmlakı dağıtmağın ixtiyarı var mı? Bu harda yazılır? Yaxınlarda müşavirə keçirilir. Buyurub ki, özü bu müşavirdə buyurdu ki, məmurlara buyurdu ki, xalqın birinci xidmətçisi Məmurlar da xalqa xidmət eləməkdir, əvəzində gəlib xalq çörək qazandığı yerlə çörək qazandıqları yeri dağıdılar. Bu nə dərəcədə, hansı qanunda var? Bəzə burada işləyənlərin əksəriyyəti də bu Qarabağ qaçqın zonasından. Bir dənə də şey deyim. Yəni biz bu dövlətin qurulması üçün canımızdan keçən insanlarıq. 88-ci ildə meydanlardan olan insanlar, ondan sonra Qarabağ uğrunda döyüşlərdə iştirak etmiş insanları, bu dövləti quran insanlardan biri də mənəm. Və mən bu dövləti ona görə qurmadım ki, bu dövlətin bir vaxtlar məmuru olmuş şəxslər bugün gəlib mənim əmlakımı zorla dağıtsınlar. Ya mənim burada əgər 1000 adam işləyirsə, buna hərəsinin arxasında ən azı bir 4000 ailə üzvləri vardır. Və bu ailə üzvlərini fikirləşmədən, dərk etmədən bunların əmlakını dağıtmaq, mən bilmirəm ki, kim o məmurlara o haqqı verib? Kim verir bu haqqı onlara ki, gəlib bu dövləti yenə deyirəm, quran insanlardan biri mənəm. 2 il cəbhədə mən səngərlərdə yatmışam, ondan qabaq Sovet ordusuna qarşı Bakının küçələrində biz döyüşmüşük. Buna görə mi döyüşdük ki, bir vaxt bizim qurduğumuz dövləti məmuru gəlib bizim əmlakımızı dağıtsın? Hamısı işləyir də, neçə dənə ailə saxlayır, bir tanış köriyə gəlir, səhər gedir, axşam gəlir, səhər gedir, axşam gəlir. Valla, çolanıq da bir parça köriyimizi alır əlimizdən, biz çolam. Onlara fəhlə lazımdır ki. Özüm də dünən elə eşitdim, ayaqlarım da tutulub şəkərə. Bizim ödümüz buradır, çörək yerimiz buradır. Boğazım da qurulub, ayaqlarım əsir. 5-6 aydır bu stresi çəkirik də. Müdüriyyətimizə bəlkə də bazarın 50% Allah and olsun pulu vermir, inanın mənə. Bax, Quran haqqı. Mən şəxsən verənəm, mənim borcum. Yarı faizi vermir. Bura söküldüsə biz neyini? Elə ondansa gülən qabağına qatsınlar bizi baxsınlar. Bir dən sözümüzü deməyə getmişik. O qədər hirslənmişəm, deyirəm özümü yandıracam. Polis, məncə polis müdürüydü ya, polis rəisi. Deyir, get yandır. Hə, bahadır benzin, gedin yandırın. Belə söz demək olar. Benzin bahadır, xaricdən alırıq. Sözümüzü deməyə uşaqlara deyirlər, tutub basacaq. Belə şey olar. Sizi tutub çəri salarıq. Nəyə görə? Bəyəm oraya biz daviyə getmişik. Sözümüzü deməyə gedirik. Bir mənim pulu ehtiyacım yox. Biz də istəyirik şəraitimiz yaxşı olsun. Biz istəyirik, əlbəttə dolansın da, fəhlələr dolansın. Biz istəyirik bizim şəraitimiz yaxşı olsun, əlbəttə istəyirik. Ona imkan çəkin, indi biraz da imkan versinlər, yavaş-yavaş, hamısını düzəldər. Biz 20 ildir burada işləyirik, 1 il qalır. Bir ailəyi, Quranan dostu, səhər gəlir, axşam gedir evimizə. Hamımız qaçqın, şəhid ailəsi, kasıb-küsüb. Burada işləyənlər də kasıb, bu bazara gələnlər də kasıbdır. Yəni, bura biz, mən şəxsən 18 ildir buradayam. Əgər bu bazarı, mən 19 il bilmirəm, 18 il nəhzə bilirəm. Canımızı burada qoymuşum. Gələnlər burada işləyirəm, elə oğul. Mənim 5 dənə klientim var. Sabah mən bu bazardan çıxdım, bu klienti də etdirirəm. Bu boyda nisiyyə dəftəri var ki, nəftər dəftəri göstərim, nisiyyə paylamışam. Bu bazar sökülən sonra... Canat hansı bankılardadır? Özümün 4 dənə bankım var. İnanırsan, yenə inanırsan, o bax, o Quranlar haqqı, bütün kitablar haqqı, bank sahibiyyə, vəziyyətli... Elə Quran kitab onlara qənim olsun. Bir dəfəni bunu sökmələ, birinci xəbərdarı edəyərlər. Sində işləyəcək bazar sökülər. Dünən oğlanı tutub qapını örtüblər, oğlanı tofiqi. Mən heç mədə xəbərdar eləmədən, qapını örtüb başına tökələm. Əzdilər, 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 nətər yaralanır, aparın ki, əzdilər. Bizə deyir ki, get yandırır, bu deyiləsi sözü, polis müdürlüyü bizə bu. Hanımı hansı deyir, gedib özümüzü yandıracaq, deyir, gedib yandırın da. Deyizin bahadır, xaricdən də alırım. Buran sökülsə, mən çöldə qalsam, Allah hamd olsun. Mən də yandıracam, mən də yandıracam. Həyatından elə benzişəm. O qadarının canına yandıracam, mən də yandıracam. Neyirəm belə geçmə? Niyə yandırıq? Onların Allah sözünü yandırır. Mən benzmişəm, mənim artıq yolum yoxdur, mənim başqa yerdən gəlirim yoxdur, mən ailəlikcə burada işləyirəm. Mənim oğlum Ali Sabatlıdır, diplomludur, iş tapmadı, şükür ona gəlib 5-3 manatın çörəyini qazanır, çox gedir Türkiyədə malını gətirir satır. Bir kimin qapısına bir şeyə getmirəm, 1000 dəfə şükür kvitansiyalarda hamısı. Bütün vericiləri veririk. Bu qədər haqsızlıq eləmək olmalı. Abadlaşdırsınlar, gözəlləşdirsinlər. Bəli, biz razıyıq. Nə iş görəsin? Amma bunu gəlib kombayn qabağına, traktorun qabağına verib ki, sındırıram, tökürəm.
Bu hansı məntiqə uyğundur? Hörmətli prezidentimizin sərəncamına aid deyibdir ki, sahibkarlara yardım edin, kömək edin. Yəni bunu iş yerləri açmaqdansa, bu iş yerlərini bağlamaq nə qədər məntiqə uyğundur bu? Bugünkü gün biz fəaliyyət edirik, vergimizi ödəyirik, pensionumuzu ödəyirik, sosial hər bir dövlətin qoyduğu qanunlara tabiyyik də biz bugünkü gün hər şey. Bu prezidentin fərmanını əksinə niyə çıxmalıdır dövlət? Yəni onu qoyublar ki, vətəndaşların hüquqlarını tapdalamasınlar, vətəndaşlara yardım etsinlər. Əksinə vətəndaşları tapdalamaq hüququ onlara heç kim verməyibdir. Heç bir sahibkar, heç bir dövlət məmuruna verilməyib bunlar. Uşaqlar nəyə eləsin getsinlər? Həqiqətən sabah oğurluğa gedəcək. Şəhid ailələri, hamısı burada işləyənlər də belə adam sağlamaq. Özləri məmura verir ki, cəmaat gedir, məcburu oğurluq eləsinlər, yol kəsinlər, adam öldürsünlər. İş getirir bir dərd, cəmaatın borcu var iki dərd. Stres keçirir, gəlirlər, təzi gəlirlər. Olmaz axı. Dün uşaqlar sözünü demək üçün dubinka yedilər, nə bilim, döydülər. Olmaz axı belə haqsız. Qadını da elə biz gedək. Allah haqqı çəkməyinin üstünə elə getməzdilər. Kimə getməzdilər? Düşmənin üstünə getməzdilər. Dünən bizim qadınlarımız. Biz də Azərbaycanlıyıq, biz də müsəlmanıq. Onsuz da mol düşübdü, der yandırmaq. Bunu Allah götürə. Hansı qanuna bu uyğundur? Polis rəisi mənə o sözü deyir. Bilmirəm. Hansı qanuna bunu səsləndirin ki, hansı qanuna uyğundur? Mənə yer get yandırır. Kəsdiyimiz sürəxi mənə deyir, benzin bahadır. Bizə hələ salır. Eləsi sözü mənə hələ salır. Hələ salır mənə. Hələ salır mənə. Hələ salır. Bir dənə bunu səsləndirin ki, bəb elə deyir. Müqamət göstərdə da. Döydülər siz orada? Yaralandım deyəndə, yəni ayağım özümü şikastadım. Çəlikdiydim, mən çəliklə Bilərəkdən bildirilə ki, əlinizdə çəlik var. Həkimə müraciət eləmisiniz? Bəli, bizə heç sağlıqçı qəbul eləmədi. Elə belə dedi, əziyiniz var, çıxın gedin. Ekspertiza yazıldı, getmədi. Yox, heç bizə baxmadı.